Hər vaxtınız xeyir, dəyərli izləyicilər. Həmişə kimi yenə mən bir neçə misal çəkəsiyəm. Ona görə ki, sonraki çıxışımı mən bu çəkəcəyim misallar əsasında qururam. Bugün çəkəcəyim misal Aristoteldən olasıdır. Aristotel bildiyiniz kimi antik dünyanın böyük filosofu olub və məntiq elminin atası olub. Aristotelə görə, deməli, həqiqətin həqiqət olmasını bildirən yeganə amil yalandır. Həqiqətə dəyər verən yeganə amil yalandır. Həqiqətə qiymət verə biləcək yeganə, necə deyərlər, təsdiq edici, təsbit edən yeganə amil yalandır. Yəni, yalan olmasa həqiqətin qiyməti, həqiqətin dəyəri bilinməz. Təsəvvür edin ki, bir anlıq həyatda hər şey həqiqətdir, yalan yoxdur. O zaman həqiqət, daha doğrusu həyat maraqsız olar. Gərək həyatın özündə də, yaşayışda da bir qədər yalan olsun. Yalan, necə deyirlər, cazibədardır, amma həqiqət maraqlıdır. Mən misal nəyə görə çəkdim, əlaqələndirəcəyim. İkinci misalı Aristotel çəkir qanun haqqında. Dedi, qanun elə olmalıdır ki, qanunsuzluğu pozsun. Qanunsuzluq inkişaf eləməsin. Yəni, bir hökmdar gəlir, özü ilə qanun gətirir və özündən əvvəlki olan hökmdarın bütün qanunlarını ləğv eləyir. Özünə necə sərf eləyən qanun varsa, onu da gətirir özü ilə tay. Və burada, necə deyirlər, genişləndirir. Və özünün gətirdiyi qanunu qanun sayır. Amma bilmir ki, özü gedəndən sonra yerinə gələn başqa bir hökmdar bunun qoyduğu qanunları ləğv eləyəcək, yerinə özü qanunlar gətirəsidir. Və bunun qanunları olası da qanunsuz. İndi bunları mən hamısını yekunlaşdırıram, tətbiq edirəm öz, necə deyirlər, respublikamıza. Bizim respublikamızda 28 ildir eyni üsul, amma müxtəlif formalarda həm qanunsuzluq, həm yalan hökm sürür. İlk növbədə yalan, sonra qanunsuzluq qanunu. Təsəvvür edin ki, bu 28 ilin 10 ilini biz ancaq yalan eşitmişik. Şirin-şirin vədlər, yalanlar, hər şey yaxşı olacaq. Biz neft borusu çəkirik, ondan sonra krantları açacaq, su əvəzinə su daxasıdır və hərəmizin əlinə birdən voucher verdilər ki, bu da sizin hürriyyət payınız, azadlığa çıxmışıq, xoşbaxt olasıyıq. Və biz də bu voucherin istisinə 10 il qızındıq. Və hərdən bir də özlərindən əvvəl olan naşı siyasətçilərin səhvlərini düzəltməklə. Yəni, 11 ay ki, müstəqillik illərimiz olmuşdu bizim, orada buraxılan səhvləri güya bunlar düzəldirlər. 10 il ancaq şirin vədlər eşdik. Yalan, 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 yalan. Ondan sonra 18 il isə biz yalan eşitmirik. Ancaq zor görürük. Dəyənək zor. Əgər biz deyən yalanlara kim inanmasa, ancaq döyülməlidir və ya da həbsxanada çürməlidir. Bilirsiniz, yalan da bəyək dediyim kimi həddi hüdudu olmalıdır. Əgər danışılan zaman bir söhbət əsasında danışıqda biraz olmalıdır yalan, az dozada. Həqiqətdə olmalıdır biraz yalan, yalanda olmalıdır biraz həqiqət. Bu həddini aşmalı deyil. Bu bütün dünyada daş dövründən bu yerə qədər bu davam eləyir danışıqda. Yalanda biraz həqiqət, həqiqətdə biraz yalan. Amma məsələ bundadır ki, yalan həddini aşanda artıq bu katastrofiya çevrilir. Necə təsəvvür eləyin ki, bu saat bizdə hal-hazırda qanunsuzluq qanunu hökmü sürür. Yalan qutarmışıq, yalanla qutarmışıq artıq. Yalanı hökmə inanmalıyıq. Respublikanın yarısı boşalıb gedib. O gün çıxışların birinə bir nəfər dedi ki, 4 milyon adam gedib. Yox, 4 milyon 273 min adam getmişdi 16-cı, 17-ci ildə, özür istəyirəm, 17-ci ildə. O hal onun üstündən ötüb təxminən bir 5 il. İndi yəqin ki, Respublikanı tərk edənlərin sayı olub artıq 5 milyon. 3 milyonu yaşayır Rusiyada, 2 milyonu da yaşayır Kanada, Almanya, Amerika, nə bilim, digər yerlərdə, Türkiyədə, İranda, səpələnmiş hər yerə. Və biz Respublika boşalıb, əmr edirəm, xoşbaxt olmalısınız. Qiymətlər artır, ərzaq qiymətləri. Əmr edirəm, xoşbaxt olmalısınız. Kommunal xərclər artır, xoşbaxt olmalısınız. Biz əmrdən xoşbaxt oluruq. Əmirdən ancaq. Bilirsiniz, əmirdən xoşbəxtlik olmaz, əmirdən saadət gətirilməz, xoşbəxtlik əməllə gətirilir. Biz nəyimiz var idisə, xoşbəxtliyimiz, saadətimiz hamısını itirdi 28 ildə. Yalan və dəyənək gücünə.
Yalan ve DNA. DNA ancak bu 18'de biz görmüşük. Ondan başka bir şey görmemişik. Ve hemşe de, necə deyirlər, Putin'e hesabat verilen vaxtlarda deyilirdi ki, bize 4,8% işsiz var, yoxsulluq ama yoxdur. Sonra ise məlum oldu ki, sən demə, 4,8% işleyen varmış Respublikada. Hamısı işsizdir. Ve çok vaxt ötmedi, Covid bunu açıp gösterdi. Covid açıp gösterdi ki, bu hamısı deyilən sözler, deyilən rəqəmlər, hamısı yalan imiş. Dediler ki, işlemeyenlərə 250 manat pul verici. Əvvəl belə başladılar. Gördüler, yox, işsizlerin sayı çoxdur. Sonra dediler ki, 215 manat, özür istedim. Gördüler, bu da çoxdur. Sonra 190 manat. Onu da bəzilərinə vermədilər. İndi bir qədər haşiyə çıxıram mən. Təsəvvür edin ki, mən baxıram sosial şəbəkələrdə, göstərirlər ki, güya ki, şikayetçilik kağıdı düzeldirler özlerine, kimlerse. 5 nəfər, 10 nəfər, 15 nəfər, 50 nəfər. Tutalım bunların hökumətdən uğradığı olsun 100 manat, 200 manat, 300 manat. Amma özünüz milyardlar uğruyursunuz. Buna yalancılıq demirsiniz siz. Amma o qazidir və yaxud da özünün əlavə kağıdı düzeldirib, pul verə-verə gəlib sizin məmurlara o kağıdı əldə edənə qədər. Əgər sizdən 100 manat, 200 manat pul uğruyursa, Respublika deməli çökür onda, məhv olur. Ama özünüzün uğradığınız milyardlardan siz danışmırsınız. Kiminsə ağır vəziyyətindən 100 manat, 200 manat hökumətdən əlavə pul alırsa, bunu uğurluq sayırsınız siz. Deyirsiniz, düzgün deyil bu. Mən bunu haşi gün dedim sizə. Bilirsiniz, hər şey başlayır savasızlıqdan. Bu savasızlıq baş alıb gedir. O bir misal vardı. Heç kim heç kimin kitabını oxumur. Respublika həqiqətən bərbat haldadır. Təsəvvür edin, bir məsələni mən xüsusi qeyd eləmək istəyirəm sizə. Bizdə deməli müstəqillik illərini itirəndən, müstəqillik aylarını itirəndən sonra, müstəqillik aylarını 93-cü ildən sonra biz torpaq verə-verə getdik. Bütün 6 rayon 93-ə getdi. Plastarım kimi oldu, necə deyirlər, Rusun göstərişinə erməni bunu aldı, oturdu. Bu oldu bunun plastarımı. Təsəvvür eləyin ki, və 94-cü ildə oldu Bişkek sazişi. Bu nə idi? Bişkek müqaviləsi. Həm Bişkek müqaviləsi oldu 94-cü ildə. 94-cü ildə həmin o müqavilənin əsli, mən bilən, Moskvadadır. Əslində, deyəsən, bunlar bəlkə gizlədirlər, heç kim oxumasın. Çünki Afiyyətdin Cəllov vardı, rəhmətli, o qol çəkməmişdi. Bir də Nizami Bəhmənov vardı, o da, deyəsən, qol çəkmədi. Rəsul Quliyev 2 dəfə getdi, gəldi Moskvaya, Bakıya, sonra o qol çəkdi, deyəsən. Sonra onu da buradan uzaqlaşırdılar, getdi Amerikaya. Afiyyətdin Cəllov qapısının ağzında qətlə yetirildi. Bir qədərdən sonra Nizami Bəhmənov öldü. 8-ci də səhv eləmirəmsə. Buna deyirlər Bişkek müqaviləsi. Və Bişkek müqaviləsindən sonra oldu atəşkəs. Atəşkəs davam elədi, təsəvvürün ki, 2020-ci ilin 27 sentyabrına qədər. Bu atəşkəs idi. Yəni atəşkəs deyirlər, mən isə atəşkəs demirəm, deyirəm buna məğlubiyyət illəri. Biz 28 il olduq məğlubiyyət illərində, 27 il olduq məğlubiyyət illərində. Ondan sonra isə bizdə başladı müharibə. Putin'in əmri ilə, göstərişindən yox, əmri ilə. Çünki Putin birdən dedi ki, siz suveren respublikasınız, müharibə eləyin. Biz müharibə edin onun əmri ilə və müəyyən qədər torpaqları aldıq. O torpaqlar bizlərə gedə bilmirik o torpaqlara. Mənim suallarım çoxdur, suallar da verəsəyəm sizə. İndi deyirlər təzədən atəşkəs pozulur. Xeyr, atəşkəs pozulmuşdu. Sentyabrın 27-sinə qədər o atəşkəs idi. Ondan sonra 27-sindən sonra oldu müharibə. Noyabrın 10-undan sonra isə oldu sülh sazişi. Sülh sazişi pozulur. Atəşkəs pozulmur. Bunları səhv salmayın. Bilirsiniz, çıxıb çıxış edirlər politoloqlar, müxtəlif deməli partiyaların sədrləri deyirlər atəşkəs pozuldu. Atəşkəs pozulub qurtarıb artıq. Atəşkəs yoxdur bizdə. Atəşkəs sentyabrın 27-sində qurtardı. Ondan sonra başlayan sentyabr 27-si müharibə oldu. Sentyabrın 27-sindən davam edirdi müharibə 44 gün. Ondan sonra başladı sülh sazişi. Bir adı kağız parçası. Hansı ki, heç kimə lazım deyil. Bu sülh sazişi pozulub. Sülh sazişi pozulandı isə müharibə başlayır. Sülh sazişi pozulandı, müharibə başlayır. Atəşkəs pozulandı yox. Atəşkəs ayrı şeydir. Sülh sazişi ayrı məsələdir. Bunu qarışdırmayın. Siz bunu qarışdırırsınız, millət də çaşır. Millət o qədər termindən eşidir ki, sizin əlinizdən başını itirir. Ya saziş, müqavilə, qətnamə, bəyannamə. O qədər belə terminlər var ki, ona görə xahiş edirəm, dilinizə fikir verin. Bunları çaşdırmayın. Bizdə artıq sülh sazişi pozulub. O sülh sazişi ki, adi bir kağız parçasıdır. Və orada olan maddələrin, müddaların heç birinə əməl olunmur. Çünki orada var idi ki, Zəngəzur dəhlizi açılmalıdır.
Bu bir. Ona əməl olunmayıb. Paşinyan gülür dilinə Zəngəzur koridoru. Heç belə şey yoxdur ümumiyyətlə. Amma bizlik var. Hələ indi kimi açılmayıb. Ondan sonra deyirlər ki, Qazaxda bir 6 rayondur, 6 kənddir qaytarılmalıdır. Hələ bu qaytarılmayıb. Söhbət nədən gedir? Mən bilirəm, o maddələrin hansına əməl olunub? Rus işğal məramlıları gəlib, bəzi deputatlar deyir ki, yox, sülh məramlılardır. İndi cavab versin o deputatlar ki, var idi, bir savad deputatlar. Deyirlər, sülh məramlılar gəliblər. Bu saat ermənilərin bizə atdığı güllə, Ağdama atırlar güllərini, Kərbəcərdən atırlar, Ağdama atırlar, Şuşuya atırlar. Bunlar hamısı atılır Rusun səngərindən. Həmin o işğal məramlı Rus səngərindən. Və sülh sazişi pozulur. Buna niyə cavab vermirlər? Bizə gülləni kim atır? Mən onu bilmək istəyirdim. Mən üzümü tuturam millətmə. Deyirəm, bizə gülləni kim atır? Hansı ölkədən atırlar bizə gülləni? Biz hansı ölkəni məğlub eləmişik? Hansı ölkənin deməli, torpağımızı azad eləmişik? Onu mən bilə bilmirəm. Və tez-tez deyirlər ki, torpağın xeyli hissəsini almışıq. Kimdən almışıq biz torpağın xeyli hissəsini? Bilirsiniz, deyirsiniz ki, qələbə qazanmışıq. Mən dedim, qələbə qazanmamışıq, qalib çıxmışıq, qalib gəlmişik. Amma biz düşmənin torpağını almamışıq. Öz torpağımızı almışıq. Torpağımızı işğaldan azad eləmişik. Bunu qarışdırırlar. Bilirsiniz, 41-45-ci müharibəsində, 45-ci ilin yanvarında artıq Rus qoşunları bütün Alman qoşunlarını qovmuşdular. Rusiyanın torpağından. Bunu qələbə saymırdılar. Deyirdilər ki, biz torpağımızı geri qaytarmışıq. Döyüşə-döyüşə getdilər, bütün Şərqi Avropada atladılar. Keçdilər Almaniyaya, Almaniyanı aldılar, Reichstaga bayraqlarını sancdılar. Bəli, bu oldu qələbə. Buna deyirlər qələbə artıq. Qələbə budur. Mən hara gedib öz bayrağımı sancmışam, onu bilə bilmirəm. Mən öz torpağımı, öz bayrağımı sancmaqım qələbə deyil. Və bir də qələbə yazında qalsın, faizlə ölçülmür, metrlə ölçülmür, litrlə ölçülmür. Tez-tez bunu çaşdırırlar. Sülh sazişi ilə atəşkəs müqaviləsini çaşdırırlar. Bunu çaşdırmayın. Bu bir. İkinci, mən bir şey demək istəyirdim sizə. Tez-tez bir məsələni deyirlər ki, Nicdə Qaragin, o gün də Zatulin deyirdi ki, bəs Nicdə Qaragin Rəsulzadə kim bir adamdır? Nəyə görə Rəsulzadəyə Bakıda heykəl qoyublar və Ermənistanda qoyulmasın? Nəyə görə bu Dağlıq Qarabağda qoyulmasın? Və bizdən heç kim Zatulin cavabını vermədi. Bir söz deyim sizə. Ömrü boyu Bakıda yaşayıb. Mişa Qusman. Və müharibə başlayanda Mişa Qusman da gəldi Bakıya. Azərbaycana gəldi, oturub intervyu verirdi. Sonra bu gedəndən sonra bizimkilər dedilər ki, Mişa Qusman güya ki, 50 min dollar pul keçirib Azərbaycana. Mən də deyirəm ki, yalancının. Çünki Mişa Qusmanı mən 3 il bir otaqda oturmuşamsa, onun kibindən 50 qəpik pul çıxan deyil. Hər şey əksin olubmuş. 50 min pul vermişik ki, Mişa, gəl burada bunları danış. O da gəlib biraz danışıb. İndi əgər Mişanın ürəyi belə yanırsa, belə Bakı həsrəti ilə yanırsa, belə Azərbaycanı sevirsə, durub bir kəlmə danışsın, Zatulin ağzını cavabını versin. Mən bir faktı demək istəyirəm sizə. İstəmədim ki, özünü çıxışımı Mişa ilə körlüyüm. 81-ci ildə, ya 82-ci ildə, dəqiq yadımda deyil. Mən o zaman Komsomolun mərkəzi komitəsində işləyirdim. 3 nəfər yoldaşla getmişdik biz Dağlıq Qarabağa, komandirovkaya. O zaman da Dağlıq Qarabağın Muxtar Vilayətinin birinci katibi, daha doğrusu partiyanın katibi Gevorgov idi, Boris Gevorgov. Biz Stepanakert'in girəcəyinə gedəndə gördük, həmin orada Şaumyanın heykəli var idi. Şaumyanın, həmin biz Xan kəndi deyirik ya, hansı ki Xan kəndi deyil, hələ ki Stepanakert'də. Onun girəcəyində Şaumyanın heykəli var idi. Biz sonra içəri girdik, gəldik, oturduq. Bizi qəbul elədi Boris Gevorgov. Onun otağında, arxasında Brejnevin şəkli var idi. Bir 5-10 dəqiqə söhbət elədi, yaxşı bir də Azərbaycan dilini Gevorgov. Özü 94-cü ilə qədər yaşayıb Bakıda. Təsəvvür edirsiniz, Bakının ən gözəl binasında yaşayıb. Mərkəzi komitənin binasında yaşayıb. Mərkəzi komitənin. Sonra biz gəldik Kaçaryanın otağına. Kaçaryan bizi qarşılamışdı. Kaçaryan apardı bizi otağına. Kaçaryan da stolun arxasında Heydər Əliyevin şəkli var idi. İndi əgər bizim deputatlar deyir ki, o torpaq bizimkidir, işğal altında bizim torpağımız yoxdur, hamısını azad eləmişik. Bəs orada nəyə görə Heydər Əliyevin büstü yoxdur orada? Nəyə görə yoxdur? Axı Azərbaycan hər yerində Heydər Əliyevin büstü var. Otaqlarda da İlham Əliyevin şəkli var. Nəyə görə bu saat həmin o Xan kəndində, Stepanakert dediyimiz Xan kəndində. Nəyə görə burada Heydər Əliyevin büstü yoxdur, heykəli yoxdur? Adımı misal gətirdim də, çünki bizimkilər otururlar, deputatlar dəqiqə başa qışqırırlar ki, yox, torpaq alt, işğal altı torpağımız yoxdur. Hamısını azad eləmişik biz. Ərazi bizimkidir. Bunu deyirlər. Və belədirsə, nəyə görə mənim orada prezidentimin şəkli yoxdur? Və nəyə görə mənim keçmiş prezidentimin
büstü yoxdur. Onu danışmasınlar. Cəmaatın əsəbi ilə oynayırlar. Cəmaatı qıcıqlandırırlar bunların boş-boş mənasız danışıqları. Çünki bilirsiniz nəyə görə? Əgər bunlar həqiqəti desələr, mandatlarını qoymalı olarlar. Çünki bunların damarlarında Azərbaycanlı qanı axmır, milli qanı axmır. Durub deyən yoxdur ki, bəli, düz deyirsiniz, bizim işğal altında torpağımız qalıb hələ. Bu sözləri bizə deməyə qadağan ediblər. Xankəndi, Xocavənd, Ağdərə, Əsgəran, bunu deməyin. Bu olmaz, qadağandır. Mən də deyirəm, mənim torpağımdırsa, orada mənim prezidentimin şəkli olmalıdır. Nəyə görə yoxdur? Bilirsiniz, bunlar hamısı şərtdəndir. Əgər mənim torpağım azad olmuşsa, düşmən işğalından, orada mənim bayrağım olmalıdır, hökmən. Orada var erməni bayrağı, orada var Dağlıq Qarabağın bayrağı və Rusiyanın bayrağı. Mənim bayrağım yoxdur orada. İndi təsəvvür eləyin. Kəlbəcərə, Şuşuya, Ağdama və digər yer Naxçıvana atəş açılır. Gülliyə tutublar bizi, atəş açılır. Elə ki, bizə atəş açılan kimi, dərhal bizdən iqtidar nümayəndələri çıxır, deyib, biz gedirik Zəngəzura, biz gedirik İrəvana, biz gedirik Göyçəni almağa. Cəmaat da deyir ki, hə, biz gedirik oranı almağa. Bu nə yalan sözdür. Hər dəfə Ağdama, hər dəfə Şuşuya, Kərbəcərə güllə atılan kimi televizora göstərir ki, gedirik bu səfər Zəngəzur almağa. Axı, nə yalan deyirsiniz? Bilirsiniz, yalan baş alıb gedir. Özlə kim ki deyir ki, yox, ola bilməz, dərhal bu evi yıxıldı o adamın. Dərhal bizi güllə atan kimi, gülləni də atır bizə Rus səngərlərindən atırlar. Nəyə görə Rus səngərindən mən güllə atılmalıdır? Mən nəyə görə Rusu bura çağırmışam? Bilirsiniz, bu qara ləkə də Azərbaycanın tarixində Rusu bura çağırmağımız. Və deyirlər ki, biz gedirik Zəngəzuru almağa, biz gedirik İrəvanı almağa, biz gedirik Göyçəni almağa. Güya ermənilər bundan qızışılır. Mən baxıram erməni saytlarına, gülürlər bizə. İndi mən sizə bir söz deyim. Bilirsiniz, biraz realist olmaq lazımdır. Realist olun biraz, realist. Biz heç bir zaman dünyanın axırına qədər də olsa Zəngəzuru, İrəvanı, Göyçəni gedib ala bilməyəcəyik. Ona görə ki, BMT-nin qərarına əsasən bu ərazilərə tanınıb. Azərbaycanınki də, Ermənistanınki də. Bu bir. İkincisi, Xankəndi, Əsgəran, Ağdərə, Xocavənd, Xocalı bu rejimlə biz heç zaman gedib azad eləyə bilməyəcəyik. Bu rejim ona getməyəcək. Bu rejim gedəndən sonra, inşallah Allah qoysa, biz gedib alacaq o torpaqları. Bilirsiniz, yalan-yalan sözlərlə iş açmır. Biz gedirik Zəngəzura, deyən gərəkdir, sən əvvəlcə gəl al Xankəndini, Xocavəndi, Xocalını, sonra danış Zəngəzurdan. Zəngəzur sözünü ilk dəfə mən qaldırmışmızdə, birinci-ikinci ildə. Bu nəyə lazım bu sözlər? Bilirsiniz, bu qədər olmaz, bu qədər savadsızlıq olmaz. İndi deyirlər ki, güya ki, Zəngəzuru Nərman Nərmanov verib 20-ci ildə. İndi onun boynuna atırlar. Yox, bilirsiniz, tarixi araşdırmaq lazımdır. Zəngəzur verilmişdi Ermənistana Levon Mirzayanın imzası ilə 29-30-cu ildə. 33-cü ildə ümumiyyətlə toponimdən silindi bu söz, Zəngəzur sözü. Əvəzində qaldı bunun sünik. İndi bu ilə gedir. Çox biabırçı bir vəziyyətdir bu saat. Bilmirik haran alın. Mən sual vermək istəyirəm. Nəyə görə mənim bayrağım orada alamadır? Axı, mən almışamsa, bu deputatlar imkan vermədən danışmağa. 4,4 min kvadrat kilometr ərazim mənim qalıb ermənilərdə. Və onu almaq barədə mən düşünmürəm. Düşünürəm ki, Zəngəzuru alacağım. Zəngəzuru ala bilməyəcək. Heç zaman, heç zaman. Bununla barışın vəziyyətlə. Biz gedək Allah Xan kəndini. O ayrı məsələdir. 90-92 il bundan qabaq verilib o ərazilər. Mirzəyənin əmri ilə. Bizdə həqiqətən bu saat vəziyyət olduqca acınacaqlıdır. Mən nəyə görə bunu deyirəm? Bu saat bizim demək olar ki, 1 milyon Azərbaycanın genofonda laxladı narkotik ilə. Pati deyirlər, nə deyirlər, bu ilə mən adına bu yaxına ilişmişəm. Daha doğrusu bu yaxına deyirəm ki, bilirdim, belə bir narkotika var və bundan da çox istifadə olunur. Ən ucuzudur bu. Bundan istifadə olunur. Evlər yıxılıb. Bu patiyə görə. Evlər yıxılıb. Amma maraqlanmadılar ki, bunun kökü hara gedib çıxır. Bu necə oldu yarandı? Necə oldu hardan gəlir? Və kim buna başçılıq eləyir? Mən deyə bilmərəm kim buna başçılıq eləyir. Amma bir məsələ var. 2019-cu ildə Daxili İşlər Nazirliyinə, Narkotiklə Mübarizə İdarəsinə rəis qoydular Emin Həsənovu. Emin Həsənov kimdir? Ələsənovun oğlu. Yəni Süren Adamyanın nəvəsi. Nəyə görə bu erməninin oğlunu qoydular həmin Narkotiklə Mübarizə İdarəsinə rəis? Nə bunu qəsdən qoydular? Bunlar hamısını qəsdən eləyirlər. Bilirsiniz, bir adamın yüksək vəzifəyə təyin eləyəndə bunun sənədlərini alıb yoxlayırlar. KGB-də baxır, MVD-də baxır, hər yan bunu yoxlayır. Və baxdılar, gördülər ki, bəli, bunun anası ermənidir, elə erməninin oğlu məhz bu vəzifəyə yarayar. Başqa adam yaraya bilməz. Və mənə belə gəlir ki, bu qəsdən olundu bu. Ramil Yusubov bunu qəsdən təyin eləyir bu vəzifəyə 19-cu ildə. Nəyə görə?
Bu yaxında bilmirəm, az deyiblər vəzisindən, ya az deyim, onu deyə bilmərəm. Amma bilirəm ki, bu rəhbərliyə gələndən sonra başladı parti məsələsi. Bu bir. İkincisi, Dövlət Yol Polis İdarəsinin rəisi Mavini, Elşad Məmmədov. Bunun da anası ermənidir. Bunlar nəyə görə? Bunlar olmalıdır vəzifədə, paqon daşımalıdırlar. Sonra deyirlər ki, biz bacara bilmirik, kadrımız yoxdur bizim. Əbədi kadr olmaz. Gülər Əhmədov var idi, deputat, mandat al verilirdi. Onun anası ermənidir. Bəli, artıq bu vaxtını bitirdi, bu çıxdı, yerinə qoydular ayrı qadını. Bu saat ayrı qadını onu əvəz edirlər. Onun da nənəsi ermənidir. Balans pozula bilməz. Elə olmalıdır ki, hər şey getməlidir, balansla getməlidir ki. Heç nə itməsin burada. Filan qədər erməni olmalıdır, filan qədər erməni ilə qarışıq olmalıdır. Bunlar çoxdurlar. Və hər dəfə məndən deyirlər, adlarını versiniz fədər. Mən də adlarını verdim sizə də. Nə qədər ad verərlər? Siz bacara bilmirsiniz, sərf eləyir sizə. Erməni olmazsa sərf eləyir. Mən bu Emin Həsənov haqqında çoxdan demişdim. Təxminən bir il qabaq demişdim. Demişdim ki, Süren Adamyanın nəvəsidir, sosialist əmək qəhrəmanı Süren Adamyanın nəvəsidir. Bu nəyə görə filan vəzifəyə gəlib? Onda heç kim buna əhəmiyyət vermədi. Birdən-birə dəhşət dərəcədə narkotika yayılandan sonra dedilər, ha, biz səhvə yol veririk. Bu haradan gəlir, necə gəlir? Mən demirəm ki, bu eləyib. Amma məsələ bundadır ki, nəyə görə MVD-də işləməlidir ermənilər? Erməni ilə qan qorşu olanlar. Pisa kim maşınlar açırlar, oradan pati çıxır. Patıdır, patidir, nədir? Və dediyim kimi, Dövlət Yol Polis İdarəsində rəisinin mavini Elşad Məmmədov, anası erməni. Bilirsiniz, bu qədər də olmaz millətə ələ salmaq. Bizdə kadr demək olar getmir, kadr siyasəti yoxdur. Ancaq adamı tapı qoydular ki, vəzifəyə, bu vəzifədə ancaq məlli necə deyərlər, işi bilməyənlər olsunlar. Bu saat Respublikada 2-3 bucaq var. Bax, belə mən çəkirəm 3 bucağı. Baxın, bu 3 bucaqdır. Bu deməli, durur burada qoruq, ikincisində durur burada, deməli, asan xidmət, sonra durur bravo. Baxın, bax, bu üç bucaq, adlarını da yazdım, baş hərflə yazdım. İkinci üç bucaq. Burada kimlər durur? Deməli, Xarici İşlər Naziri, Təhsil Nazirliyi və Mədəniyyət Nazirliyi. Baxın, bu üç bucağın da ortasında durur Mikail Cabbarov. Mikail Cabbarov bu iki dənə uç bucağı beldən belə fıradır, beldən belə fıradır. Elə bil ki, deməli, bu Respublikan Adil Kadrdır. Axı, bravo, asan xidmət, qoruq, qoruq, jək idi mənim vaxtımda. Bu hindi olub ən necədirlər mərkəzi komitə, bizim devrimizin mərkəzi komitəsi. Təsəvvür edin, mən sizə bir kadrı misal gətirim. Xarici İşlər Nazirliyindən, deməli, İqtisadi Əməkdaşlıq İdarəsindən bir nəfər şöbə müdürü getdi qoruğa. Sokarda bir nəfər işləyirdi. Onu göndərdilər Batuma baş konsul, Batumdan da getdi Qətara səfir. Mədəniyyət Nazirliyindən gəldilər Xarici İşlər Nazirliyindən. Təhsil Naziri gəldi Mədəniyyət Nazirliyindən. Asan xidmətdən gəldilər kənd təsərrüfatına. Xarici İşlər Nazirliyindən getdilər asan xidmətə. Təsəvvür ancaq asan xidmət və bir də bu. Sonra Xarici İşlər Nazirliyindən bir nəfər gedib asan xidmətə. Təhsil Naziri mavini gəlib Xarici İşlər Nazirliyindən. Xarici İşlər Nazirliyi olub Təhsil Nazirliyinin bir növ necə deyirlər, filialı kimi. Sonra deyirlər, kadr getirin, bizim diplomatiyamız hara baxır? Mən deyim, hara baxır bizim diplomatiyamız? Bax, bunu mən faktlara dedim sizə. Asan xidmət, qoruq, bravo, təhsil nazirliyi, mədəniyyət nazirliyi, xarici işlər nazirliyi. Buranın arasında devir vurur bizim bu kadrlarımız. Və təsəvvür edin ki, deyirlər, kadr da yoxdur. Əlbəttə kadr olmaz bundan sonra. Ola bilməz. Çünki elmimiz bərbat haldadır. Elmimiz yoxdur. Təhsilimiz bir saat da olsun təhsil nazirinə gedib dəstəməyib. Bilmir akademik saat necə olur. Xarici İşlər Nazirimiz bir ilə yaxın, bir ildə artıq işləyir, referentdən çata bilər ancaq ataşı səviyyəsinə. Bilirsiniz, bu çox olduqca vacib məsələlərdir. Mədəniyyət Naziri bilmir xalq artistində kimdir, əməkdar artist kimdir, ondan sonra Leylini kim oynayıb, opera nədir, nə bilim, bas səs nədir, bariton səs nədir, bunları bilmir. Mən işləmişəm Mədəniyyət Naziri, mavin olmuşam, mənim musiqi təhsilim də var. Ona görə bunları bilirdim mən. Amma belə deletantları yerləşdirəndən sonra deyirlər ki, bizdə inkişaf yoxdur. Əlbəttə inkişaf olmaz. Ona görə ki, bizim inkişaf olmağımız artıq getdi. Nə Mədəniyyət Nazirliyimiz, nə Xarici İşlər Nazirliyimiz, nə Təhsil Nazirliyimiz. Çünki oradan-buradan gəlmələrdir. Qoruq, bravo, asan xidmət. Elimizin də başında durur maşallah. Ramiz Mehdiyev. Təsəvvür mən Ramiz Mehdiyev haqqında bir kəlmə demək istəyirdim. Ramiz Mehdiyev 1980-ci ildə, bir də 86-cı ildə Qırmızı Əmək Bayrağı ordeni alıb. Heç olmamışdı ondan sonra. Və
80-90-cı illər arası bu olmuşu deputat. Ali Sovetin deputatı. O vaxt Milli Məclis yox idi. Ali Sovetin deputatı idi. Və təsəvvür eləyin ki, o zaman deputatlar yığılanda, mənim atam babaq deputatı idi. Deyəndə ki, Respublikaya çağıraq Heydər Əliyevi, o zaman Ramiz Mehdiyev demişdi ki, nə yazırsınız yazın, mən imza atan deyiləm. Bunu mən atamdan eşitmişdim. Deyir, mən imza atan deyiləm. Nə yazırsınız yazın. Ondan sonra məsələ qaldırıldı Milli Məclisdəki, daha doğrusu, üzr istəyirəm, Ali Sovetdəki Azərbaycan çıxır SSR-in tərkibindən, o zaman iki nəfər qola imza atmamışam. Səhv etməmişsə, iki ya üç nəfər. Birini səhv eləyə bilərəm, amma ikisini dəqiq bilirəm. Biri Arif Rəhimzadə idi, ikincisi Mehdiyev idi. Bu 90-cı ildə olmuşdu. Və birdən-birə təsəvvür edin ki, Azərbaycanın SSR-in tərkibindən çıxmasına etiraz edən Ramiz Mehdiyev 2008-ci ildə aldı İstiqlal Ordeni. Nəyə görə 2008-ci ildə? 2003-cü ildə oldu prezident seçkiləri. 2003-cü ildə bu fəal iştirak elədiyinə görə 2008-ci ildə aldı İstiqlal Ordeni. O Mehdiyev ki, narazı idi Azərbaycanın SSR-in tərkibindən çıxmasına. İkinci 5 il ötdü. Gəldi 2013-cü il. 2013-cü ildə Mehdiyev aldı Şərəf Ordeni. Yenə 5 il ötdü. Üçüncü seçkidən sonra 2018-ci ildə aldı Şöhrət Ordeni. 2019-cu ildə isə hansı ki Heydər Əliyevin gəlməsinə imza qoymayan Mehdiyev 2019-cu ilin oktyabr ayında Heydər Əliyev ordeni aldı. Bu necə başa düşmüyorlar? Bu belə. 2019-cu ildə dediyim kimi Heydər Əliyev ordeni aldı. Və baxdıq biz televizora, çox böyük təmtaraqla prezident də çıxış elədi, dedi ki, sizin xidmətlərinizi qiymətləndirirəm, çox böyük işlər görmüşsünüz və belə bir müsbət qəhrəman 6 aydan sonra çevrildi mənfi qəhrəman. Toy məsələsini deyirəm. İndi gələk bunun akademik adalmasına. Təsəvvür eləyin ki, 94-cü ildə Heydər Əliyev gələndən sonra hakimiyyətə ikinci səfər bu müdafiə elədi. Elmi kommunizmdən. Namizədlidə elmi kommunizmdir, doktorluqda elmi kommunizmdir. Və sözsüz ki, burada Heydər Əliyevin, necə deyirlər, köməkliyi nəticəsində bu müdafiə elədi. Və Azad Mirzəcanzadə bunun əsərini tənqid eləmişdi ki, mən imza qoymuram belə bir əsərə. Amma nədənsə həmin, necə deyirlər, Fəlsəfə Üniversitinin direktoru Mehdiyevə yarınmaq məqsədi ilə deyir ki, güya Azad Mirzəcanzadə bu əsəri tərifləyib. Azad Mirzəcanzadə bu əsəri tərifləyə bilməz dünyasında. Nəyə görə? Ona görə ki, Azad Mirzəcanzadə son dərəcə antisovet bir adam idi. Və yaşadığı bütün ömrü boyu heç vaxt Komünist Partiyasının üzvü olmamışdı. Və Komünist Partiyasının üzvü olmayan bir adam yeganə kafedra müdürü idi Azidə ki, bunun stolun arxasında Leninin şəkli yox idi. Antisovet bir adam idi və necə oldu birdən-birə elmi kommunizm haqqında yazılan əsəri tərifləsin? İnustun direktoru deyir ki, Azad Mirzəcanzadə dəhşətə gəldi, bu nə gözəl əsərdir. Belə şey ömründə ola bilməz. Elmi kommunizmdən belə bir elm yoxdur. Elmi kommunizmdən müdafiə eləsinlər və bəs də tərifləsinlər. 2001-ci ildə, bir dəfə demişəm bu arada, həmən bu Ramiz Mehdiyev birdən-birə aldı New York Elmlər Akademiyasının, necə deyirlər, həqiqi üzvü adını. 110 dollara. 110-112 dollara belə. Yenə də təsəvvür edin. Bu əsər gərək tərcümə olunmalıdır ingilis dilinə. Və Amerika alimləri bunu oxumalıdırlar ki, bəyənsinlər, sonra bunu seçsinlər akademiyaya həqiqi üzvü. New York Elmlər Akademiyasına. Bu necə olur? İngilis dilinə tərcümə olunmayan bu əsəri Amerikada oxudular və bəyəndirlər. Buna dərhal da qoydular bunu həqiqi üzvü. Belə şey ola bilməz. Bu, gözə külüfürməkdir. Bunun da bütün məndim olmayan elmdən müdafiə eləməsi də elmi kommunizmdən nağıldır. Belə şeylə ola bilməz. Mən bu nəyə əsaslandırıram? Bizdən bəzi adamlara qoyublar nazir, nazir mavini. Deyirlər, bu Amerikada oxuyub, Cambridge belə gəldi, Harvard belə getdi, Oxford belə getdi, Sorbonna elə gəldi. Yox, bir saat, iki saat burada olurlar, diplomalılar gəlirlər. Əgər New York Elmlər Akademiyasının diplomu 110 dollardırsa, bu da yəqin onlar bir 50 dollar. Alıb gəlib otururlar ki, mən qutarmışam Cambridge-i. Bilirsiniz, belə söhbət olmasın, belə söhbət lazım deyil. Nağıl söhbətlərdir bunlar. Və deyirlər ki, tapırıq, axtarırlar, məhz elə adamlar axtarırlar ki, işi yararsız olsun. Və bununla da bütün bir nəsli məhv elədilər ki, heç kim işinə bilməsin, yararsızlar. Və yax, mən dedim, dəfələrlə çıxış edirlər deputatlar, deyirlər ki, atəşkəs pozuldu. Və hələ atəşkəslə sülh sazişinin fərqini bilməyənlər nəyə görə oturublar orada? Savadsızlıq baş alıb gedir. Başa düşün, əgər belə davam eləsə, bizim axırımız yoxdur. Fikir verdin, elimiz nə vəziyyətdə? Mən adlarını çəkdim ki, qoruqdan oradan-buradan yığırlar bu cəmaatı. Tək işi bilməsin, yetişməkdə olan gənc nəsli məhv eləsinlər. İndi son vaxtlar oxuyuruq, daha doğrusu eşidirik. Çox qəribə bir məsələni. Ziya Məmmədovun qudası Heydər Əsədov. Təsəvvür edin, Heydər Əsədovun
Mən bir dəfə görmüşəm kabinetində Maliyyə Nazirinin müavini olanda. Oradan sonra bu gəldi Hesablama Palatasına, ondan sonra gəldi Kənd Təsərrüfatı Naziri və oradan sonra gəldi Dəniz Akademiyasına rektor. Təsəvvür edin, Kənd Təsərrüfatı Naziri Dəniz Akademiyasına rektor gəldi. Bu harada görülüb. Elə bilin ki, aləm birinə qarışdırıblar. Kadr yoxdur elə bilin ki. Mən deyərdim Dəniz Akademiyasına rektor bir nömrəli namizəd olardı Mehdiyev. Xüsusilə də bu qutarıb gəmiciliyi. Gəmidə ocaqçı işləyib, nə işləyib, bunu qoyardılar. Bilirsiniz, kadr məsələsi yoxdur bizdə. Gələcək nəsil üçün kadr yoxdur bizdə. Gələcəkdə heç kim heç nə bilməyəsidir. Bir yandan kadr məsələsi yıxır evimizi, bir yandan da ki, narkotika. 1 milyon narkoman var, sən demə. Biz hara gedirik? Deyirlər ki, vəziyyət yaxşıdır, gündən günə artır. Təsəvvür edin ki, bu qazı da artırdılar qiymətini. Cəmaat da olana bilmir. Biz də danışırıq, gündən günə inkişaf eləyirik. Hardan inkişaf eləyirik? Biz hardan inkişaf eləyirik? Mənim əgər 5 milyonum Tərkiyev Respublikanı gedibsə, 2 milyondan çox işsizim varsa, 1 milyon 555 mində mənim təqaüdçüm varsa, bu dünya heç birinin belə şey yoxdur ki, mən də 100% artırım hər şeyin qiymətini. Bilirsiniz, hər həftə mən gedirəm marketə. Bugün aldığımla bir həftədən sonra alacağım arasında 20-30 manat fərq var. Mənə deyə bilərsiniz ki, üzr istəyirəm, bunu mən çoxdan demək istəyirdim. Mənə deyə bilərsiniz ki, sənə nə var? Yüksək pensiya alırsan, təqaüd olursan, yox. Məni azad eləməyiblər. Məni vəzifəmdən geri çağırıblar. Mən xaricdə işləyirdim. Mənim təqaüdə çıxmağıma qalmışdı 4 il yarım. Məni geri çağırdılar. Və heç yerdə məni işlə təmin edilmədilər. Mən şikayətləmə eləmirəm. Və mən də güldüm. Qəribə gəldi mənə ki, o vaxtdan bəri mən heç yerdə işləmirəm. Təqaüd almıram. Bu saat deyəcəm nəyə görə? Heç yerdə işləmirəm, məsələn, təqaüd almıram. Deyə bilərsiniz, hardan dolandıram mən? Mən də sizin kimi dolandıram. Sizin kimi. Təsadüfi pullarla. Bilirsiniz, birinə kömək edirəm elmi iş yazmaqda, birinin kitabını redaktor edirəm, birini korrekt edirəm yoldaşımla bərabər. Ondan sonra tələbə hazırlaşdırıram, təsadüfi pullarla. Nəyə görə? Mən dedim ki, mən durmuşum Xarici İşlər Nazirinin qabağında bir nəfərlə söhbət elədim. Dedim, nə qədər ola bilər təqaüd? Dedi ki, bu 600 manat. Təsəvvür eləyin, 30 ilin elmi doktoru, professoru, 25 ilin səfiri, diplomatı, ondan sonra İran, Əfqanistan saymıram, yaxşı bu Sovet devrinə düşüb. Bu hamısını yekunlaşdıranda mənə düşür 600 manat. Mən bir respublikanın, kül olsun respublikanın başına ki, onun professoru, səfiri, elmlər doktoruna 600 manat pensiya verirlər. Mən dedim ki, güldüm və dedim, tüpürüm sizin pensiyanıza. Onu istəmirəm mən. Bir il bundan əvvəl yaşım çatdı pensiya, dedim, istəmirəm heç pensiyanda. Götürün, rəhbərlik götürsün, yuxarı iqtidar nümayəndələri götürsünlər, onların pula ehtiyacı var. Mən də sizin kimiyəm. Xahiş edirəm, mənə deməyin ki, sənin də var, sənin yüksək qayda alırsan. Əgər mənə inanmayanlar, geçsinlər, yoxlasınlar. Nə çox KGB-də adam izləyənlər. Son vaxtda məlum oldu ki, 1038 nəfəri izləyirlər. İzləsinlər, görsünlər, mən hardan nə alıram. Dedim, dediyim kimi, tələbə hazırlaşdırıram, kitab redaktor edirəm, korrekt edirəm, mağlub eləmirəm, mən o kişinin oğluyam. Hamıya atasından mal, mülk, əmlak qaldığı halda, mənim dədəmdən qalıb yüksək kitabxana, savad, bir də bu saat. Qutardı getdi. Mən ağlamıram, yenə başa düşürüm. Mən tədəmin qabağında ağlamamışam. Sadəcə olaraq mən deyirəm ki, mənə bu cür dəyər verirlərsə, elmə doktoru professoruna və siz də deyirsiniz ki, sənə var yüksək pensiya alırsan. Mən dedim, almıram, gedin yoxlayın. Yüksək pensiyanı deputatlar alır. Bəli. Bilirsiniz, mən sizə bir söz dedim. O, Mirələm Hüseynov idi ki, Mirələm Ələmoğlu idi kimdir, yadından çıxıb. O dedi ki, mən 4000 manat pensiya alacağım. Obyektlərini saymıram. Bilirsiniz, bu əlcə yatmaq idi. Və nəyə görə səfirlər bu saat nə, o işlə məşhurlar, alverlə, ticarətlə, nə ilə gəldi məşhur olurlar? Araq alverlə, kürə alverlə, bilirsiniz nəyə görə? Məndən sonra başladılar. Mən ki, gəldim Azərbaycana, işsiz qaldım, çox ağır idi mənim maddi vəziyyətim, çox ağır idi. O zaman elə bilmirdim, haradan başlayayım, nə edeyim, kimə kömək edeyim, kimin kitab redaktor edeyim, kimə kömək edeyim elmi iş yazmaqda. Bunlar bildilər ki, ha, əgər Vahabzadənin oğlu gəlib işsizdirsə, bugündən bizi də gözləyir. Mən bizim maaşımız nə qədərdik orada? Və başladılar araq çaxır alver eləməyə. Kür alveri, araq çaxır alveri, qızıl alveri, nə gəldi, hamısının alverinə başladılar. Tək oradan qayıdanda Hüseyin Bala kimlərə möhtac olmasınlar. Heç kim möhtac olmasınlar deyə. Bəli, bu alver başladı məndən sonra. Mən ki gəldim, bir dəfə müraciət edim, iki dəfə müraciət edim. Gördüm, mənə baxan yoxdur, mən gördüm, çox pisdir vəziyyət. Amma halbuki mən işdən təmin olunmalı idim. Bilirsiniz nəyə görə? Prezident özü yazıb ki, səfir qaydandan sonra ya əvvəlki işinə bərpa olunmalıdır və yaxud da bir-birdə irəli çəkilməlidir. Mən bilet alıb getməmişdim xaricə. Mən nazir mavini idim. Məni nazir mavini vəzifəsindən azad elədilər, göndərdilər səfir. Sonra başqa bir ölkəyə səfir. Sonra oradan geri çağırdılar əmrlə, qoydular
Diaspora Komitəsinin sədr mavini. Orada da işlədim. Sonra məni göndərdilər Moldova'ya, oradan da göndərdilər Belarusiya. Mən bilet alıb getməmişəm. Mən prezidentin əmri ilə getdim və əmri ilə geri çağırıldım. Amma deyilmədi ki, vəzifəsindən azad olunsun. O söz deyilmədi. 4 il yarımdır mən havadayam. Nə başqa işlə təmin oluna bilmirəm, geri çağırılmışam, azad olunmamışam. Nə mən başqa işə girə bilmədim ki, dedilər sən prezidentin əmri ilə getmisən, əmrlə də işdənsən azad olunmalısan. Amma sən geri çağırılmışsan. Ona görə qaldım havada. Mən də sizin kimiyəm. Təsəvvür eləyin, mən də sizin kimiyəm. Nə pensiya almıram mən, nə maaşım, nə işləmirəm. Demək olar ki, oradan buradan təsadüf pullarımla dolanıram. Mənə həsəd aparmayın. Mən o oğullardan deyiləm ki, yemkiməsə yalvarım. Deyəcəklərim bu qədər. Özünüzü itirməyin. Hər şey yaxşı olacaq, Allah qoysa. Deyəcəklərim bu qədər.